zülm elədin keçsin zaman bir müddət az müddət keçəcək üzr istirəm şilləsini alacaqsan. Hətta hədislərdə var ki, insanlara zülm elədinsə tövbə edirsən, bağışlanarsan, axirətdə cənnətə gedərsən, amma zülm cəzasız qalmayacaq tövbədən də sonra. Dünyada nə olmalıdır mütləq. Ona görə də cemaatla bağlı ehtiyatlı olun. Ürəy sındırmayın, söz danışmayın, zülm eləməyin insanlara. Zülm belə bir şeydir ki, o bağışlanar da, cənnətə də gedərsən, amma mütləq dünyada sənə bir zərbəsi dəyəcək, mütləq, istisnasız. O zülm eləyən məqamında fikirlə ki, zaman keçəcək, bunun zərbəsini alacağam. Zamana diqqət elə. Gördün neçə zalımın ağqibətini bu əsrdə biz gördük. Saddam Hüseyn cəmaatın qabağına çıxanda nəfəs almağa qorxurdular. Gördüz başında bit ağtardırdılar. Gördüz? Ticarların neçəsini gördüz? Necə zülmün cavabını zaman verdi? Necə vaxtında çatdırdı? Bəziləri var elə bil bu günün səbahi yoxdur. Bizim dilimizdə belə misal verə biləyib yox, bu günün səbahi də var. Çox yaxşı misaldır. Bu günün səbahi səbahi var və bu gün elədiyin zülmün cavabı özünə qaydadacaq. Kiməsə zülm elədin, onu Zamanla həllə və zülməndən çəkin. Zaman çox şeyləri həll eləyir. Zaman tüğyəndən saxlayır. Bunu çox danışmışam. Cəfər Bərməki vəzir idi, xəlifənin vəziri. Amma sonra onu bilirsiz, nə zülm elədilər onun özünə, ailəsinə qarşı. Öz də bir adam değildi, deyən belə bir fəzilətli adam idi. Amma hər halda çərxi döndü dövranın. Yenə bir vəziyyətə düşdülər ki, bir nəfərdir Cəfər Bərməxinin anası gəlib Qurban bayramında bizim evimizdə oturub bir küncdə. Mən dedim ki, bu zəngin var dövlət içində yaşayan bir insan olub, indi gəlib burda oturub. Diyim gedim onu danışdırım. dedim anacan bu mənə bir nəsihət elyərdiz, dünya görmüş adamsız falan. Dedi ki, məsləhət danışıq ehtiyacı yoxdur. Mən diri nəsihətdəm. Bir vaxtı Qurban bayramı olardı, yüzlərlə qoyun qurban kəsilərdi. Evimizdə mən oğluğumdan narazı qalardım ki, qurban az kəsildi bu gün. İndi gör zaman keçib gəlmişəm Qurban bayramıdır, bir dəri verəsiz mənə ki, üstündə yatmağa heç nəyim yoxdur. Bu mənim nəsihətim, mənim vəziyyətim sənin nəsihətin, nəsihətimdir. Zaman, zaman həll eləyir. İnsan zamana diqqət eləsə, başına gəlməmiş biləcək. Vacib deyil başına gələ biləsən. Elə bu dünya belə gəlib belə də gedəcək. Bir boca kişi görürsən, ayağını çəkə-çəkə gedir. Bir az gedir, dayanır, nəfəs alır, yenə gedir. Bu zamanın hekayətidir sənə. Səninlə də belə davranacaq zaman. Sənlə də belə davranacaq. Hələ o zamana çata bilsən. Çatsan həyər. Zamanı tanıyan sancı zaman qüdrətlidir. Hər bir yaşlı insan sənin üçün zaman hekayəsidir. Sənin gələcəyındır. Əgər olsa hələ sual altındadır o. Da.